At the Crossroads, yəni ki, yollar qovşağında projesi keçən il başlanıb və keçən il biz Qafqaz və Mərkəzi Asiyanın incəsənətini, müasir incəsənətini ilk olaraq Londonda ilk dəfə təqdim etdi bizim Sotheby's qalereyalarımızda və indi bu proyektin ikinci ilidir və artıq bu səfər biraz konteksti dəyişdirməyə qərara gəldik və bu dəfə İran və Türkiyə və bir də Afqanistan incəsənətini əlavə elədik və sərgi də elə bütün bu regionanın müəssis incəsənətinə baxır. Mən bir də mənim kolleqam Elif Bayoğlu, o Sotheby's-də İran və Türkiyənin müəssis incəsənətinə baxır. Mən isə Rusiya, Qafqaz, Mərkəzi Asiya və Şərqi Avropa müəssis incəsənətinə baxıram. Ona görə biz bu proyekti ikinci il birlikdə elədik. Bu sərgi satış sərgisidir və bütün rəsmlər artıq satılmaya başladılar. Bu auksion deyil, biz bu əsrlərin yaxşı kolleksiyalara getməsi nəzəri ilə bunu eləyirik və bu rəsmlərə nəzər cəlb etmək və bu rəsmlərin marketinin genişləndirməsinə nəzərdə tutulur. Burada həm gənc rəssamlar, həm də ki, belə yaşlı tanınmış məşhur rəssamların işləri də var. Və bu məşhur rəssamların işləri hardasa 150-170 min funt qiymətində gedir. Ən gənc rəssamın işi isə 2500 funt və orta qismdə də hardasa 30-35 minə də işlər var. Yəni ki, bu ona görə biz bunu eləyirik ki, həm böyük kolleksionerlər, müzeylər də ala bilsin, həm də ki, gənc kolleksiyalarını təzə-təzə başlayan insanlar və bu regionla maraqlanan insanlar da gəlib bu işləri öz evləri, öz kolleksiyaları üçün ala bilərlər. Əslində, mən işləri necə seçirəm? Mən bu regionun incəsənəti ilə artıq neçə ildir işləyirəm və bu regionanda çox gəzdim, yəni bilirəm, getdim bu ölkələrə, bu rəssamlarla üzbəüz görüşdüm, studiyalarına getdim və onların bütün işlərinə baxıb ən yaxşı işlərini seçməyə çalışdım. Və rəssamları seçəndə isə biz ən əsası ona baxırıq ki, həm öz evlərində, öz ölkələrində tanınmış olsunlar, öz incəsənət tarixində onların yaxşı bir tanınmış yeri olsun. Amma işləri seçəndə biz həm də bizim qərbi audiensiyanın zövqünü də nəzərdə tuturuq. Çünki artıq bilirik ki, onların xoşuna nə gedə bilər. Və elə eləmək istəyirik ki, onlar bu işləri bəyənsin və bəyənəndə onlar barədə daha çox da öyrənməyə istəsinlər. Hərdən belə fikirlər yaranır ki, bu cür sərgilərdə, xaricdə olan sərgilərdə hökumətə yaxın olan adamların rəsmləri seçilir ya da o rəssamlar seçilir. Bizim baxanda belə o barədə heç yaxınlığımız yoxdur. Çünki Sotheby's-in öz işləmə sistemi artıq neçə yüzillərlə əsaslanıb və bu özəl müəssisədir və ona görə başqa ölkələrin hökumətləri ilə çox yaxınlıq eləmir, amma yəni ki, onlara qarşı da çıxmır. Neytral pozisiyanı alır və biz heç bir hökumətlə müqavilədə deyilik və ona görə incəsənəti işləri özümüz seçirik. Öz zövqümüzə əsasən, yəni bizim ekspertizamıza əsasən seçirik və əlbəttə ki, hökumətdən öz incəsənətini sevən səfirlər, onları həmişə dəvət edirik, gəlsinlər, baxsınlar və onlar üçün də bu böyük etapdır. Çünki Sotheby's kimi auksion evində onların ölkələrindən nümayəndələrini görmək adama xoş gəlir, onlara da xoş gəlir və ona görə biz də onu salamlayırıq. Amma hansısa hökumətlə birlikdə qərara gəlmək belə iş yoxdur bizdə. Sizin, misal üçün, nazir qızı olmağınız, sizin seçiminizə hansı təsir edir? Yox, o heç bir təsir eləmir. O elə faktdır ki, yəni ki, ondan mənim işimlə barədə heç bir əlaqəsi yoxdur. Bəlkə öz seçimim hardasa, öz zövqüm əlbəttə ki, əyləmlə gəlişib, amma yəni ki, mənim öz professional həyatımda bundan əlaqəsi yoxdur. Həm də ki, mən təkcə Azərbaycanın işlərini deyil, həm də ki, Rusiyanın, Mərkəzi Asiya, Qafqazın bütün ölkələrinin işlərinə baxıram. Belə nazik nəzərlə ona baxmaq düz gəlmir.